Salam değerli Avtomobil TV izleyicilerim, ben Elvin, her birinizi salamlıyorum. Bugün yol polisinde işleyenlere şad haberimiz, sürücülere ise bad haberimiz var. Daha doğrusu gayda pozan sürücülere, çünkü yol polisine yeni Salafanda 0 kilometre hizmet avtomobiller verilir. Ele indicə maşınlar təhvil alındı. Bilirsiniz, boş formada olur ilk öncə. Reklamları vuruldu, indi aparırıq onları. Zabratda yerleşen həmin o Dövlət Yol Polisinin və Çevik Polis, ümumiyyətlə polis sistemində olan avtomobillərin saxlandığı yerə. Baxın görün, yeni xidməti avtomobillər hansı markadır? 0 kilometre Kia Sportage markalı avtomobillərdir. Gördüyünüz kimi 3 ədədi var hal-hazırda ilkin mərhələdə. Ümumiyyətlə bu maşınlar adətən bölgələrimizdə olan yol patrulu xidməti avtomobillərinə verilir. Bundan əvvəl uzun müddət Hyundai Tucson markalı avtomobillər verilmişdi, həmin avtomobillərdən istifadə elədilər. Hal-hazırda isə eyni baza, eyni komplektasiyada olan bax bu marka model avtomobillər verilib. Dəyərli izləyicilərimiz, bir xeyirli olsun. Yazarsınız yəqin ki şərhlərdə. Ötən çəkilişlərimizin birində izləyicilərimiz qeyd etmişdi ki, bu yol patrul xidmətindən çıxarılmış, işlənmiş maşınları necə əldə etmək olar? Adətən o maşınları dövlət hərraclara keçirilir, həmin hərraclar vasitəsilə satışa çıxarılır. Sadəcə bir çoxu uzun müddət istismar olunduğu üçün o hərraca çıxarılan avtomobillərin bir çoxu artıq sürmək üçün böyük xərc edə bilir. Bu səbəbdən vətəndaşlar çoxdan maraq göstərmirlər bu tip avtomobilləri.